Uşaqların sevimli bayramı olan yeni ilə hərə bir cürə hazırlaşır. Böyüklərin bayram bazarlıq səbətində ərzaq məhsulları daxildirsə, uşaqlarda isə əsas yeri proteiniki məhsullar tutur. El arasında zırpaket olaraq adlandırılan patlayıcılar uşaqları nə qədər sevindirib şənləndirsə də, böyükləri bir o qədər narahat edir. Onsuz da sakit olmayan əsəbləri bir qədər də tarıma çəkir. Bu həm də uşaqların sağlamlıqlarına birbaşa təsir edir. Yığışdırılsa daha yaxşıdır. Çünki uşaqların təhlükəsizliyi üçün. Amma belə ki, yəni şükür bu il hələ ki yoxdur. Heç mən öz uşaqlarımıza da razı olmaram, onları işlətsinlər. Çünki hamı üçün təhlükəlidir. Əlbəttə var. Uşaq yuxudan sərsək olur, qalxır. Elə axsaqqal adamıq. Məsələn, gecə gündüz savaş gəldi atırlar. Bu satılmasa daha gözəl olar. Əlbəttə ki, uşaqlara ziyandır, elə böyüklər də qorxur. Almırıq, xoşlamırıq. Nətər? Əlbəttə ki, istəyərdik. Mən əleyhinəyim. Bəzi valideynlər isə fərqli fikirdədirlər. Onlar el arasında zırpaket adlanan bu məhsulların uşaqlar üçün heç bir problem yaratmadığını, yalnız əyləncə vasitəsi olduğunu bildirirlər. Heç bir problemi yoxdur. Uşaq da oynadır da. Hə. Saçdan yığışdırmanı istəmirsiniz? Nə bilim, belə də. Öz uşaqlarınız üçün alırsınız? Alırıq, hə. Problem deyil bu. Yox. Əyləncə mənbənə çevrilən patlayıcı maddələrin satışı ilə məşğul olan satıcılar isə qadağan olunmuş proteiniki məhsulların ötən ildən qaldığını və satmaq məcburiyyətində olduqlarını bildirdilər. Yəqin ki, özlərini sığortalamaq üçün. Bu bazar tərəfindən qoyulub, qadağan qoyulub ki, yəni satılmasın. Polis tərəfindən də deyilib. Siz nəzərə almırsınız mı? Nəzərə alınır. Yəni, satış nə keçirilir həyata? Köhnə malımız da ona görə satırıq. Ümumiyyətlə, acəsiz uşaqları satırsınız bu patlayıcı maddələri? Yox, satış yox, yox. Yəni, fişənglərdir qalan, elə bir şey yoxdur məndə. Uşaqlar isə bunun nə dərəcədə təhlükəli olduğunu hələ də tam anlamırlar. Belə olmasaydı, onlar bu patlayıcılardan oyuncaq kimi istifadə etməzdilər. Qormur sən portağanını? Yox. Kim alıb sən portağanını? Babam. Neçəsini almışsan portağanını? İkisini. İkisini. Cibindəkini də göstər. Buradadır. Etibarı. Nə alayım deyirdin sən? Onu da qeyd edək ki, proteiniki məhsulların əksəriyyəti Çin istehsalıdır. Həmçinin o da məlumdur ki, patlayıcı qurğular insanlarda bir sıra xəstəliklərə səbəb olur. Bundan qorunmaq üçün isə bu təhlükədən kənar dayanmaq lazımdır. Cümşüd Məmmədov, Orxan Musoğlu, TTV, Tovuz.